meseleden hali olduz. Dava 40 kvadrat yerden gedir. O 40 kvadratı əgər yarı bölünsə, 20 kvadrat bacıya düşür, 20 kvadrat bu qardaşa düşür. Biz hamımız bu qardaşın halına acıdıq. Çünki əgər o olsa 20 kvadrat gedib hardan ev alacaq? O pula hardan ev alacaq? Amma indi ata peyda olub, daha doğrusu biz məsələni araşdırmaq üçün istədik araşdıraq məsələni. Fərxanın atasına müraciət etdik. Fərxan buna çox qarşı idi. Deyirdi, o ata mənə atalıq eləməyib, aliment də verməyib. Hətta dedi ki, atamın psixoloji problemləri var. Sən dedin də, bala, düzdürmü? Mikrofonu ver ona. Sən dedin, düzdür, bala. Sən dediklərini mən deyirəm. Və dedin ki, anamla mənim yaşayışımı heç vaxt baxmayıb. Mən atalıq görməmişəm. Atanı heç bəlkə də rəngini bir dəfə görmüşsən atanı. Düzdür. Bacın da o vaxtda ailə qurub. Necə ailə qurub, xəbərin olmayıb. Burada da dedin, ay sağ ol. Yəni, biz istədiyik sənə kömək edək. Bugün amma sən... Atan, biz araşdırıb atanı üzə çıxardandan sonra artıq fikrini dəyişdin. İndi sənin fikrin nədir? De fikrini. Nə bilmə? Buyur. Yox, nə bilmə? İstəyirəm ki... Hə? Nə istəyirsən, de. İdiyamı dala götürmək istəyirəm. Bizim verişdən sonra getdin, nə baş verdi? Hə, sizin verişdən sonra məsələn evdə getdim, fikirləşdim biraz. Fikirləşdin, yoxsa atana zəyin vurdun, yoxsa atan da zəyin vurmuşdu. Atan sənə zəyin vurmuşdu. İstəyirəm təzən o idiyamı dala götürüm. Mən düz hərəkət edəməmişəm də. Niyə? Öz haqqını istəyirdin ona görə? Yox, haqqımı istəmirdim. Mən bacımla düşmən olmaq istəmirdim. Hansı atadan danışırsan sən? Bu doğma atadır, düz mənə baxmayan. Atıb gedən. Atıb gedən, sənin illərlə ac, susuz, qalmaqla maraqlanmayan. Heç vaxtı kömək eləmək bizə. Ay, sağ ol. Və hansı atadan danışırsan sən? Sən onu inanırsan o ataya? Bu evi, ələbi ki... Bölünməlidir, məhkəmə yolu ilə bölünməlidir. Amma məhkəmə yolu ilə bölünsə də, bura bir damcı yerdir də. Afaqın heç bir sənəti yoxdur bura, heç qubçası da yoxdur. Bir dənə vəsiqəsi var. Bölünməyə heç bir əsas yoxdur. Bölünməyə heç bir əsas yoxdur. Ya burdan özü gedən dördə burdan. O mülk kimi mülküdür. Anamın mülküdür, afaq da burada qeydiyyatdadır da. Bir iki nikah dövründə alıblar, atanızla... Amma aton deyir ki, mülk mənim mülkümdür. Deyirəm, deyirəm. Atamla boşanıblar, anam Rusdan alıb evi. Aleksandr Kirpitsinkun. Atanızla rəsmi qaydada boşanandan sonra alıb da anamızı. Hə, rəsmi nikah kağızı da var. Onda heç bir atanızın qarışacağı yoxdur o mülkə. Düzdür, mən ona deyirdim ki... Amma aton deyir ki... Atam subaydı, evli döyür, o deyir ki, mənim uşaqlarım yoxdur da, belə deyir. Amma indi də gələb işimə qarışır ki... Aton deyir ki, o mülkü mən alıb vermişəm ola. Yox, atam yalan deyir, o mülkü almayıb. Anam özü işləyirdi, Rusdan gəldi, aldı evi. İndi özü işləyib alıb da. Və salam. İndi qulaq az. Və deyirsən, Aton evlənməyib. Amma sücretdə deyirsən ki, Aton evlənib, bir dənə uşağı var. Bir dənə uşağı başqasından var. Bir dənə uşağı. Və qızı. Sizsiz. Nə dəxli var ki? Uşağı var. Ondan da ayrılıb. Hə, ondan da ayrılıb. Ona da heç bir alimin zad verməyib. Şöyə evlənmək, ayrılmaq olur. Kesin işi ilə məşğul olsun da Atan. Hə. Gəlib qarışmış. Oyla yaşayır, ondan da elbək ki, o ikisindən küsüb, başqası ilə yaşayır. Özü üçün yaşayır da, mən ona demiş ki, niyə kömək eləmirsən? Deyir ki, mən özüm üçün yaşayıram da. İndi sənə bir sözü. Sənə heç nə kömək eləyə bilməzəm. İndi Fərxan, atanla bacının əlaqəsi var. Afaqın. Afaq da atamla küslüdür, onun əlaqəsi yoxdur. Yoxdur əlaqəsi. Yoxdur, yox. Küslüdür oyuna, 100 var. Yaxsı, bax, indi sən bilirəm ki, düzgün danışan oğlansan, düzünü danış. Atan, bax, bizim verişdən sonra zəyin vardı, sənə nə dedi? Yəni, deyək ki, götür Ərzövə gəl. Dedi, çıxma efirə. Deyək ki, götür Ərzövə. Nəticə nə olacaq? Yaxşı, biz də razıyıq. Biz, bax, bu dəqiqə durub gedə bilərsən, amma nəticə nə olacaq, dedi. Bizə lazımdır ki, sən çöldə qalmayasan. Mən çöldə qalmayacağım. Bilirəm ki, Afaq o qeydiyyatdan, yəni ki, mənə idiyə verəndə orada, məhkəməyə ki, mən çıxım oradan. İndi mən
götürmüşsün. Tam arxayın sanıyorsun. Hə, 100% arxayın. Yaxşı, göre... yaxşı, onda niyə gəlirdin burada? Bir problem olsa gələrəm təzə. Yaxşı. Sənə bir gəl oturun bura, burada. Bura problemlər zonası deyil, bala. Problem İstədiyin vaxt gələsən. İlham bəy, problem böyükdür, amma mən bu oğlana çox ürəyim ağrıdır. Amma İlham əmim, mən belə başa düşürəm ki, hədə qorxuya bu oğlanı oyuna gətirirlər. Tərxan hədə qorxuya məruz qalıb, mən belə başa düşürəm. Bu mən subyektiv fikrimdir. Bu oğlan çox yaxşı oğlandır. Ona görə də bu iddiasından geri çəkmək. Özü saf oğlandır. Götürmək istəyirəm. Mən səni çox istəyirəm. Yenə qanun qayda ilə də ev sənə düşür də. Allah göydə. Bacın nərə gedib, dədən də evlənməklə məşğul orada burada. Bəli. Ev sənə düşür də. Axı bunun atası deyir ki, bu veriliş də sənin arxanda səni müdafiə eləyir. Sənin fikrini niyə dəyişirsən ki? Notarius deyir ki, bacının icazəsi olmalıdır ki, evi sənin adına keçirmək üçün. Əslində sənə biz dedik ki, notarius deyirsi ki, bacının icazəsi olmalıdır. O bizim işimizdir. Biz biz onu həll edəcəyik. Hüququ müstəvidə evi bacının razılığını alıb sənin adına. Mən onu istəyirdim də. Afaqı çıxardaq. Sən çıxardaq qeydiyyatdan. Məsələn, sənə biz hüququ müstəvidə dəstək olurduq. Mən onu istəyirəm. Sən niyə fikrindən döndün? Amma mənim ən qorxduğum şey odur. Bax burada deyirəm. Mən birinci fikrin dəyişən insanları sevmirəm. İnsan gərək bir əqidədə olsun. Amma bax bunu bura yazıram. Bu da arxivdir. YouTube-da da yerləşir, qalır. Bu oğlan düzdə qalacaq. Heç kim onun adına evi keçirməyəcək. Sadəcə bura keçirdiyi bizim sənlə bağlı çox böyük planlarımız var idi. Burada ictimailəşim məsələ. Nail etdirəcək. Burada ictimai qınaq var burada hamı. İlham bəy. Siz hər şeyi atırsınız, gedirsiniz. Səndən sadəcə istənilən bir şey var. Mən istəyirdim ki... Qulaq az. Səndən sadəcə istənilən bir şey var ki, sən... Bugün tutar qatı tutmaz ayran. Gəlir bura bu verilişi nə hesab edirsiniz ki siz? İdiyama götürürəm mən. İstəyirəm. Çünki mən baxıram Fərxan bəy niyə məhz fikrini dəyişdi? Çünki təbii ki o tək yaşayır artıq müəyyən müddətdir və onun da bir xoş sözə, bir istiliyə, nəyəsə çox güman ki ehtiyacı var idi. Bəli, qayğıya. Qarşı tərəf bunu çox gözəl bilərək. O atasının nömrəsini bilirdi. Atasına zəhin vurardı. Deyərdi, bax, mən bu verilişə çıxacam, gedib belə eləyəcəm, belə müşkülü planım var. Amma verilişə çıxmayana qədər qarşı tərəfdən nə xoş söz var idi, nə jest var idi, nə təklif var idi İlham bəy. Əslində sizin verilişin Fərxan bəyə çox böyük dəstəyi olubdur bugünkü gün. Bəli. Verilişdən istifadə edirlər bu vaxta qədər. Sonra işlərin nizamlayırlar. Qarşı tərəf hal-hazırda zəng eləyib, xoş sözlə də danışıb, əmin olun. Xoş sözlər də deyib, təkliflər də veriblər. Vədlər də verib, çünki Fərxan bəyin üzündən bu hiss olunur. Yəni, ən azı biz bu sahədə eləyirlər. Bizim əsəblərimizlə oynayırlar. Yəni, dəyərləndirmədə onu görə bilirik. Və çox güman ki, Fərxan bəy də ürəyi yumşaq insandır. Hansı ki, bu insan ömrünün böyük hissəsini anaya baxıb, dünyanın hansı bir övladı bunu eləyər və bu cür ürəyə sahib olar. Anaya baxan oğul. Hər kişinin işi deyil. Əsil oğuldur. Hər kişinin işi deyil, bəli. Yəni, o yumşaq ürəyə sahib adamdır. Həmən də güzəşdə gedibdir. Elə mən ondan qorxuram ki, eləməsinlər buna heçə. Belə deyə, düşünüb ki, bəlkə bir yerdə olaraq, bəlkə daha mehriban olaraq, bəlkə mən özümü daha xoşbəxt hiss eləyərəm, bəlkə mənə evi də adıma keçirdərlər. Amma Fərxan bəy, burada bir dənə bir anması var. Əgər məhz bu verilişə müraciətdən sonra atılmış xoş addımlardırsa, bunun bir kökü verilişə bağlıdır. Elə deyirəm, siz yenə də bəlli bir zaman tək qala bilərsiniz. Siz elə bilirsiniz ki, bunlar bir ailə kimi birləşib, mehriban olacaqlar. Bəlkə də. Yəni, mən nəyi təklif eləyirəm sizə? Mən sizə nəyi təklif eləyirəm? Siz çox ağıllı bir insansınız. Bugün oturun, düşünün. Nə İlham bəy, nə ekspertlər sizə yanlış bir şey demir. Sadəcə siz oturun, bir baxın. Həqiqətən də o ailəniz, hansı ki atadır, anadır, atadır, bacı da olar, sizin adınıza bu evi keçirdəcəklərsə, dedikləri kimi, vədlər yerinə yetiriləcəksə, nə gözəl. Ki biz buna şübhə eləyirik. Bəli, heç onda bizə ehtiyac yoxdur. Atanın burada qeydiyyatı da heç vaxt da olmayıb. Evi mənim adıma keçirdəcəklər, yox, ev yəni ki, kimizin adındadır, bacımla mənim adımdadır. Amma burada belə bir şey var. Bir saniyə, Ayda xanım. Bacım bir yaş məndən böyük. Bu məsələni çox uzatmaq istəyirəm. Xayiş edir. Fərxan bəyin mövqeyi biraz təkdir. Ayda xanım, sizə qurban. Çox rica edirəm. Fərxan yetişmiş adamdır. Böyük adamdır. Fərxan.
mənim bir dənə sualıma cavab ver. Atan sənə söz veribmi? O evi sənin adına keçirdəcəm? Xeyr, xeyr, atam söz verməyib, yox. Bəs niyə belə? Bir dəqiqə, niyə belə? Özüm qərara gəldim. Özüm. Onda Sərxan, dur. Fərxan, dur. Mikrofonu qoy yerə. Bizim vaxtımızı alma. Get sağ salamat, Allah köməyin olsun. Amma qoy mən axırıncı bir söz qoy gəlsin Fatma xanım. Bacısı bunu aldadır. Aldadıb aldadacaqlar. Kesin işinə məşğul olsun. Bu verilişi nə hesab edirlər? Düzdə qalacaq. Cəmiyyəti mənim düzdür. Ata hansı haqqla qarışır burada? Düzdür. İndiki bir üç tane arvadı alıb kənarda. Bu verilişi nə hesab edirlər? Bilirsiniz sizə bir söz. Vaxtımızı alırlar bizim. Cəmiyyəti müəllim. Onlar elə bilirlər ki, indi gedəcəklər. Bugün dünən bura 19 yaşında biz bir qız gəlmişdi təcavüzə. Deyir ki, təcavüzə məruz qalmışam. Bəli, bəli. Amma bəli. Nə adımı çəkin, nə üzümü göstərim, elə şey olar. Nə yaşadığım yeri deyil. Amma mənə təcavüz edən adamın adını çəkin. Niyə? Bəlkə yalan deyirsə, bəlkə kimisə şantaj edirsə. Bura şantaj yeri deyil. Bəli. Bura kimsə gəlib burada, kimisə adını hallandırmağa biz icazə verməli. Fikirləşin gəlin, məsləhətləşin gəlin. Böyüyünüz var, ikincisi də balacanız var, ailəniz var, ətrafınız var, fikirləşiniz gəlir. Biz icazə vermərik ki, bizim verilişimizi şantaj məkanına çevirəsiniz. Kimisə gəlib burada şantaj edəsiniz, hədələyəsiniz, qorxusasınız. Bura dəqiq insanlar gəlsin. Fərxan da indi getdi, elə bilir ki, vaxt olacaq, yenə bura qayıdacaq. Xeyr, buradan gedən adamın bir dəfəli bu qapı üzünə qablaqlıdır. Mənim dürəyim yumuşalmışdı. Bax, elə adamlar var. Sən Allah'ı özür istəyirəm, özür istəyirəm. Bax, o verilişdə oturulan, bu verilişdə oturulan, bu verilişdə oturulan. Mən elə adamları qəbul eləmirəm. Bizim birinci sualımız o olur. Başqa verilişlərdə iştirak eləmişsiniz? Deyirlər, yox. Yoxlayırıq. Prodüsörlərimiz, ekibimiz yoxlayır. Baxır, görür ki, öbürsü verilişlərdə yoxdur. Hə, gələ bilər. Yoxsa hansısa verilişlərdə, sosial verilişlərdə olublarsa, biz o adamları qəbul eləmirik. Əgər lazım bilərdi, şükür Allah, onlar sosial verilişlər, sosial, normal adamlar gəlib oturur və dərdlərin deyir. Və şükür Allah, hər bir sosial verilişləri aparanlar da özlərinə görə ağıllı, savadlı insanlardır. Əgər orada həll olunmayıbsa, burada da həll olunmayacaq. Əlbəttə ki. Problem yoxdur. Ona görə də başqa verilişlərdə olanlar bizim verilişə gəlməyin. Fikirləşin, gəlin. Məsləhətləşin, gəlin evinizdə, ailənizdə, qohumunuzda, əqrəbənizdə, qardaşınızda, bacınızda, dostunuzda. Bir şey alanda fikirləşmirsiniz, deyin ki, gedirik, o verişə çıxırıq və axıra gedir. Və biz bu qədər əmək sərf edirik. Buradan bizim qaldığımız yerdən reklamlardan sonra davam edəcəyik. Reklamlarda hal-hazırda.